Bir məlumatı diqqətinizə çatdırıram. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ünvanlı sosial yardımın düzəldilməsi ilə bağlı vətəndaşlara çağırış edib. Nazir bildirib ki, ünvanlı sosial yardımın düzəldilməsi elektron qaydada həyata keçirildiyindən, kimlərin isə onları yardım adı ilə aldatmasına imkan verməsinlər. Nazir onu da əlavə edib ki, ünvanlı sosial yardımla bağlı qaydalar sadələşdirilib və sosial yardımın orta məbləği təxminən 450 manatdır.